Hər vaxtınız xeyir olsun əzizlərim. Sizin qarşınızda yenə də Allahın sözü ilə gəlirəm. Çünki Allahın bizə olan və bizə verilən sözü bizim daxilimizdə güclü şəxsiyyəti yaratmaqdır. O güclü şəxsiyyət Allahın sözünə əsaslanaraq, onun sevgisinə və məhəbbətində kök salaraq mükəmməl, kamil İnsan səviyyəsinə gəlir çatır. Allah hər bir bəndəsindən ona yaxınlaşmasına, onun sözündə qalmasında və onun sözü ilə ahəng, hər tərəfli, hər cəhətdən böyüməsini istəyir. Bilirsən, bu Allahın sözünün sənin həyatında olan fəaliyyətidir. Allah istəyir ki, sən hər tərəfli, ahəng inkişaf edəsən. Ona görə o öz sözünü sənə verir. Ona görə onun sözü hər bir zaman üçün, hər bir məkan üçün, hər bir insan üçün faydalıdır. Mən istəyərdim sizin Efeslər məktubu 5-ci fəsildən oxuyun. 1-ci ayada maraqlı bir söz var. Beləliklə sevimli övladlar kimi Allahdan nümunə götürün. İstəyərdim fikrinizi bunda dayandırım. Beləliklə sevimli övladlar kimi Allahdan nümunə götürün. Və bilirsiniz, mən müqəddəs yazılarda baxırdım, araşdırırım. 7000 dəfədən çox məhəbbət sözü yazılıb müqəddəs kitabda. 7000 dəfədən çox Allah sevgisi haqqında yazır. Sanki Allah bu 7000 dəfədən çox sözlərlə bizə xüsusi bir fikir çatdırmaq istəyir. Xüsusi bir mesaj vermək istəyir bizə ki, həmin o mesaj ilə bizim həyatımıza böyük dəyişikliklər getirsin. Bilirsiniz, hətta Peyğəmbər Musanın dövründə Allah ona görünərək bu sözləri demişdi. Rəbb mənəm, rəhimli və lütfkar Rəbb Allaham. Mən hədsiz səbirli, bol məhəbbətli və sədaqətliyəm. Minlərlə nəslinə məhəbbətimi göstərərəm. Cəzanı, qansızlığı və günahı bağışlayaram. Çıxış kitabı, 34-cü fəsil, 6-cı, 7-ci ayələr. Çox maraqlıdır, Allah Musa Peyğəmbəri özünü göstərdiyi zaman ona verdi ilk fikir, bol məhəbbətli Allaham. Bu məhəbbəti sənin bütün nəslinə, minlərlə gələn nəslinə görsədənəm. İsa'nın həvarilərindən biri Yahya yazır. Biz Allahın bizə olan məhəbbətini anlayıb buna inandıq. Allah məhəbbətdir. Kim məhəbbətdə qalarsa, Allah da qalar. Allah da onda qalar. Çox maraqlı fikirlərdir, hə? Haçanca Allah bu sözləri deyir. Allah bu sözlərlə bizim həyatımıza gələrək özünü aşkar edir. Allah məhəbbətdir. Allah bizi sevir. Allah sevgini ancaq sənə deyil, Allah sənin bütün nəslinə bu sevgini vermək istəyir. Allah istəyir ki, ondan gələn yaradan məhəbbəti, ata məhəbbəti sənin bütün ailənə gəlsin. Bütün ailə üzvlərin onun məhəbbətini datsınlar. Onun gözəlliyini, xoş niyyətini anlasınlar, qəbul etsinlər. Xilas olsunlar və Allahdan gündəlik bu əminliyi, bu cəsarəti, bu sevgini alsınlar. Allah məhəbbətdir. Və Allah istəyir ki, o məhəbbət daim və durmadan bizim həyatımıza axsın. Allah istəyir ki, o məhəbbəti ilə bizi güclü insanlar etsin. Bilirsiniz, burada ifadə var beləliklə. Beləliklə o deməkdir ki, öncədən gələn bir fikri o nəticələndirir, tamamlayır və öncədən gələn fikir bu Efeslər məktubu 4-cü fəsilin 6-cı ayələridir. Hasan ki, Allah orada bir-birimizə olan münasibətlərdən yazır. Yazılanlar sözlər belədir. Bir-birinizə qarşı xeyirxah, rəhimli olun və Allah Məsihdə sizi bağışladığı kimi siz də bir-birinizi bağışlayın. Və sonra deyil, beləliklə sevimli övladlar kimi Allahdan nümunə götürün. Bu Allahın
bize olan isteği, arzusu, münasibeti, bize olan sevgisi ve diyor ki bunu münerini götür. Sen Allah'ın sevimli evladısan. Bugün sana bunu demek istiyorum. Sen Allah'ın sevimli evladısan. Allah seni sevir ve diyor ki sevimli evlat kimi yaşa. Yaşa sevimli evlat kimi. Koy senin gününün başlangıcı bu sözlerle başlasın. Koy bütün hayatın bu fikirle devam etsin. Mən Allah'ın sevimli evladıyam. Ve Allah mənim olan məhəbbətini sübut etdi. Təsdiqlədi ve göstərdi. Allah'ın mənim olan xoş niyyətini, Allah'ın mənim olan xoş iradəsini müqəddəs kitabda görürəm. Ve Allah deyir, sən de o məhəbbətdə yaşa. Yaşa o məhəbbəti. Sən yaşa bu məhəbbəti, çıxart dadını bu məhəbbətinə. Hasan bilirsən ki, Allah'ın sevgisi səndə tamam oldu. Allah bol məhəbbətli, lütfkardır, rəhimlidir. Allah özü məhəbbətdir. Və bu fikri sənə ötürmək istəyir ki, əzizim, həyatında nə olursa olsun, sənin yanında duran mənəm. Tərk etməyənəm, qüvvətləndirənəm, möhkəmləndirənəm, səni öz yollarımla aparıram ki, sən mənə bənziyəsən, məndən nümunələr getirəsən, mən yaradan Allahın kimi başqalarına o sevgini ötürəsən. Çünki sevgi dükənməyəndir, sevgi bitməyəndir. Çünki Allahdan gələn o məhəbbət səbirlidir, xeyrxahdır. Bu məhəbbət paxıllıq etmir. Bu məhəbbət başqaların qarşısında öyünmür və lovğalanmır. Bu məhəbbət səndə olan Allahın məhəbbəti kobudluq etmir. Bu məhəbbət öz xeyrini güdmür, o başqaları haqqında düşünür. Bu məhəbbət, bu iyislənmir, qəzəblənmir, özündən çıxmır. Bu məhəbbətdə dolduğuna görə sənə edilən pisliyin sayın hesabını tutmur. İnsanların həyatında baş verən haqsızlığa sevinmir. Həqiqətə isə şadlanır. Bu məhəbbət hər şey qatlaşır, hər şey inanır, hər şey ümid bəsləyir, hər şey dözür. Bu məhəbbət əsla dükəndir. Və Allah bu məhəbbəti bizim həyatımıza getirir. Və deyir, məndən öyrən, məndən nümunələr götür. Mənim sənə yanaşmağım budur. Mənim məhəbbətim sənə əsla dükəndir. Və mənim sevimli övladım kimi məndən bu nümunəni götürərək ətrafında olanlara eyni məhəbbətlə yanaş. Çünki sən mənim sevimli övladımsan. Məsih bizi necə sevdisə, özünü bizim üçün Allahın xoşuna gələn ətirli təqdim və qurban olaraq fəda etdisə, biz də məhəbbətdə elə həyat sürək. İkinci ayə, Efeslər Məktubu 5-ci fəsildə. Bu nümunəni bir götür. Məhəbbətdə həyatını sür, bu məhəbbətdə yaşa, bu məhəbbətdə qal və bu məhəbbəti Allahdan aldığına görə məhz bu məhəbbəti də başqalarını ödür. Əgər sən Allahdan sevilmişəm, seçilmişəm, dəyər verilmişəm, qiymətləndirilmişəm, satın alınmışam, əbədi həyata almışam, Allahın sevgisi ilə əhatə edilmişəm, Allahın məhəbbəti ilə və sözü ilə qüvvətlənmişəm, ifadəsi ilə yaşayırsansa, əgər bu gerçəkli inanırsansa, sənin başqa insanlara verəcəyin nədir? O sevgi deyilmi? O məhəbbət deyilmi? O dəyər verilmə deyilmi? Qiymətləndirilmə deyilmi? Dəstək, müdafiə, qayğı deyilmi? Allah sənə bunu verir. Və Allah deyir, məndən nümunə götür. Mən sevən Allaham və mənim balalarım sevən övladlarlar. Onlar məhəbbətlidirlər. Onlar başqalarına qarşı pislik eləmirlər. Onlar başqalarının həyatın qarşısında lovğalanmırlar, qürurlanmırlar, özlərindən razı gezmirlər. Onlar mənim kimi həlimdirlər. Onlar mənim kimi bol məhəbbətlidirlər, rəhimlidirlər, sədaqətlidirlər, bağışlayandılar. Bu Allahın övladların təyinatıdır. Bu Allahın sevimli övladlarının həyat tərzidir və Allah deyir, yaşayın bunda.
Çünkü mən belə yaşayıram. Mən səni sevən Allah bu cürə. Sən də eyni cür məhəbbətdə həyatını sür. Çünki Məsih bu nümunəni verdi. Məsih sənə göstərdi ki, məhəbbət nədir? Fədakardır. Qurban verəndir. Allah öz məhəbbətini bizə təsdiq etdi. Sübut etdi. Oğlu İsa Məsihi bizim günahlarımızın bağışlanması üçün, bizim satın alınmağımız üçün, bizim əbədi həyata malik olmağımız üçün kəfarə qurbanı verərək. Allah deyir, bax, bu məhəbbətdir. Sən necə sevirsən? Səndə olan məhəbbət nə qədər böyükdür, nə qədər dərindir, nə qədər genişdir, nə qədər gücə malikdir ki, o məhəbbətlə başqaların həyatı dəyişsin. Çünki Allahın bu məhəbbəti bizim həyatımızı dəyişdi. Gəlin bu məhəbbətdə yaşayaq və gəlin bu məhəbbətin yaşadanları olaq. Qoy Allahdan aldığımızı özümüzdə gizlətməyək, özümüzdə bağlamayaq. Əks halda bu məsihiliyi deyil. Məsih ki, Allahdan aldığı məhəbbəti ötürəndir, onu verəndir. İnsanlarda əminliyi yaradandır, insanlarda cəsarət yaradandır, insanların baxışlarını dəyişdirəndir, insanların həyat tərzini dəyişdirəndir, insanların həyatını günahdan çıxardaraq Allahın qarşısında pak və nöqsansız gezdirəndir. Bu məhəbbəti danışaq, bu məhəbbəti bəyan edək. Allah məhəbbətdir. Sədək və rəhimli olan, heç kimə qarşı, heç bir şərtlə pislikdə iştirak etmir. Qanunsuzluqda iştirak etməyir. Əksinə, tam əksinə. Onu da biz görsədirik. Mən Allahın məhəbbətini dərk etdim. Allah məhəbbətdir. Mən buna inandım və o məhəbbətdə də qaldım. Qorəb xeyirdua deyirsən ki, bizim imanımız ancaq sözdə deyil, söz pəhlivanları olmayan. Biz bunu yaşadaq, özümüz dadını çıxardaq. Sevilən övladlar kimi günümüzü yaşayaq və qarşımızda olan nə problemlər olursa olsun, qorxu, həyəcan, xəstəlik, nə ilə dolanacam, məni sevən atam var. O təmin edəndir, şəfa verəndir, o qoruyandır, müdafiə edəndir. Qorumuram, çünki sevilirəm. Yaşa bu ifadə ilə. Qorumuram, narahat deyiləm, çünki sevilirəm. Allahın sevimli övladlar kimi həyatın dadını çıxardaq.